yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının Uşaq Cərrahiyyəsi Şöbəsinin Profesoru Elmirə Pənahova vəfat edib. Bu barədə Əl-Report ƏA Ali Təhsil Müəssisəsindən məlumat verilib. Bildirilib ki, o uzun sürən xəstəlikdən dünyasını dəyişib.